Right, ilk round. Yekunlaşır Ayaz Qafara və Ağalar Sadıqzadə. İlk roundda bir-birlərini dəqiq zərbə indirməyə çalışdılar, amma tam olaraq effektli zərbə vuran olmadı. Rəqibi sarsıdan zərbə görmədi və bir az sonra ikinci round başlayacaq. Və ikinci round başlayır. Ayaz Qafarov, Ağalar Sadıqzadə. Üzə gəlirlər. Və bəli. Artıq döyüş dayandırıldı ən ağır çəkidərləsində. İndi hakim qalibi elan edəcək. Ağalar Sadıqzadə Azərbaycan çempionu ən ağır çəkə dərəcəsində. Naxçıvan klubunun üzvü Ağalar Sadıqzadə Azərbaycan çempionu ən ağır çəkə dərəcəsində 91 kilogramdan artıq olan çəkə dərəcəsində qalib olur. O, Ayaz Qafarova qalib gəlinib. Və bir az sonra artıq qadınlar arasında